2020-ci il sentyabr ayının 28-ci. Döyüşlər davam edir. Biraz bütün əhval ruhiyyə yaxşıdır, ancaq biraz suyumuz yoxdur. İndi qayalıqdan su tapmışıq. İnşallah Vaqif onu içəcək. Növbəli şəkildə tapdıqca yavaş-yavaş içib. Əsas odur, vətənimizin müdafiəsində əzimkarlıqla, qırılmadan, mərdliklə duraq. Daha namusu boş şeydir, acılıqdır, susuzluqdur. İki gündür yuxusuzluq, o da boş şeydir. Hal-hazırda Vaqif suyu içməyə çalışır, yəqin ki, az da olsa içə bildi. Allah, qıbımız idi. Ləzzət elədi. Aha, davay, getdik.